Bakıda bir ağacı salıp əkib yani bir ağacı əkib böyütmək bilin bir evladı böyütməyə bərabər şeydir. Çünki Bakıda ağac əkmək çətindir. Vaxtilə Bakıda ağaclar yoxdur. Bəs o ağaçları kəsib, onları bakkalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağaçları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər.